Salam hörmətli tamaşaçılar. Bu günlərin biz Kürdəmir rayonunun şəhidi, 44 günlük vətən müharibəsi şəhidi Əliyev Adəmgil ailəsinə qonağıq. Salam ona. Ayça ananın qonağıyıq biz bu gün. Adəm 44 günün vətən müharibəsinin iştirakçısı olmuşdu. Adəm haqqında 44 günü vətən müharibəsi şəhididir. Adəm əsgərlikdən qalıb məxlid alan almışdı. Onun haqqında çox danışa bilərik. Çünki tarix yazmış oğullarımız heç vaxt unudulmur. Biri var tarixi uşaqlarımıza kitablarımızdan öyrədək. Amma Adəm kimi gidilərimiz öyrətdilər ki, tarixi yazan oğlanlarımız daim öz qanları ilə bu torpağı almışdılar. Bu günlərim Akifə ananın yarasını təzəlmək deyil, onun Adəmini, gözlü Adəmini hər kəsə, tək Azərbaycanda deyil, Azərbaycandan qırıqda da tanıtmaq istəyərdik. Çünki Adəmi Azərbaycanda deyil, bütün dünya tanıyır. Biraz Adəm haqqında Akifə ana danışmağınızı istərdik. Amma qəhərlənmək deyil, çünki o sizi ən uca zirvələrə qaldırır. Çünki şəhid anaları seçilmiş analardır. Hər anaya, hər evlada şəhidlik qismət olmuş. Bunu bilirsiniz. Şəhid analarımız, çünki o döyüşlərdə çox oğullarımız iştirak edir. Amma şəhid adı almaq, ora ucalmaq, bayrağa bükülmək hər oğula qismət olmuş. Adəm haqqında sizin iki oğlunuz var. Adəm kiçik oğlunuz. Adəm deyil, danışırdınız ki, Adəm, ya, analar gününü Adəm başqa cür mənə xatırladırdı. Biraz Adəm haqqında danışmamızı. Heç onun istəyində vardı mı bu hərbi? Yoxsa sonradan, hərbiyə getdikdən sonra mı yarandı? İlk öncə, xoş gəlmişsiniz. Adəm haqqında nə qədər danışsam, yəqin ki, bir ömür heç vaxt bitəsi deyil. Düzdür, hər anaya, evladları əzizdir. Yəni, əvəz olunmazdır hər bir evlad. Ancaq Adəm körpəliyidən elə fərqli bir uşaq olub. Mən iki evladım var. Böyük oğlumla, darifdə böyük oğlumun Adəmin arasında 6 yaş verilir. Adəmin dünyaya gəlişi bir mövzu olub biz üçün. Bilirəm, 6 yaş verdilər. Adəm dünyaya gələndə biz böyük oğlum yerə göyə sığınırdı ki, herkəsin qardaşı var idi, mən qardaşım var idi. Sevgimizə biz hər həmişə deyirik ki, Adəmin, Arifin Allah onun səsinə vermişdi o uşağı bizə. Ki, hər gün səhər-səhər dururdu, qonşudu uşaqları görəndə deyirdi, hamın qardaş var, mən qardaşım yox. Onun doğuşu, dünyaya gəlişi bizim üçün bir mövzu oldu. Aylar keçdi, evlər keçdi. Adəm həqiqətən gördü yaşından, özün bir qəhrəman uşaq kimi bizə sevdirdi. Hər kəs ona kəpənək deyirdi. O qədər şeyin uşağı idi. Adəm Ağdanı çoban kəndində doğulub əslində. 2 yaş olanda biz küçük gəlmişik gözləmirəm. Mən özüm Kürdəmirlə qızıyam, yoldaşım adamdır. Sonra elə oldu ki, həyat elə gətirdi ki, bizim ailəmiz dağıldı. Yəni, mən 2 uşağı tək başına satılmışam. Mən evladlarıma qıda bağlı olmuşam ki, evladlarımın. Bütün bu həyatda bir-birimizdən başqa, bir-birimizə bağlı olmaqımızdan başqa, bəlkə də, nə bilim, bir o fikirlə yaşamışam ki, evlatlarımı böyüdüm, boya başa çatdırdım, ürəyim istəyən kimi onlara tərbiyə verim. Allaha min şükürlər olsun ki, ağlı tərbiyəli evlatlar böyütmüşdüm. Adəmin də qəhrəmanlığı, Adəmin 4 yaşından başlayıb, Adəmin qəhrəmanlığı. Biz kirayət də qalırdı. Adəm çox dəcəl uşaq olub əslində, ədsiz dəcəl olub. Yəqin ona görə daha hər kəs onu çox sevirdi. Quyuya düşmüşdü Adəm, 2 metrlə yəqinizə bir quyu var. Mən o heç vaxt yadımdan çıxarda bilmirəm yəqin ki. O uşaq özü çıxmışdı oradan. Özü çıxmışdı oradan.
Həmin günü evin yiyəsi biz kirayədə yaşamışıq. İkinci dənə kirayədə yaşayırıq. Həmin günü qonşum ev yiyəsi Adəmə dedi ki, bundan sonra ölüm yoxdur. O söz mənim beynimə elə həkk olunmuşdur ki, elə bilərdim ki, heç vaxt Adəmə heç nə olmaz. Allah hər zaman onu qoruyur. Nə biləm, Taliyə elə gətirdi ki, Adəm böyüdüyüksə, hər dəfə, hər zaman siz yəqin ki, şəkillərinə baxana görəcəksiniz, çox fəal uşaq olub. O qədər tələsirdi ki, hər şey o qədər tələsirdi ki, mən indi oturub fikirləşirəm ki, mən balam yəqin ki, bilirmiş ki, sabah onun ömrü az olacaq. Ona görə hər şeyə maraq göstərdirdi, hər şeyə. O musiqi ilə məşğul olub. Gitara çalırdı, nağara çalırdı, şeir yazırdı, bununla məşğul olurdu. 6 yaşı var idi. Bizim həyatı təsarifatımız var idi, təsarifatı məşğul olurdu. Mən dedi ki, mən baytar olacağım. 6 yaşındakı o uşağın, bəlkə də qıraldan kimsə deyər ki, 6 yaşındakı uşağın, ancaq heyvanları o qədər sevirdi ki, həyatı məşğul olduğumuz. O qədər sevirdi ki, dedi ki, mən baytar olacağım. Mən də gülürüm, deyəm, uşaqdır da. Böyüdüyüsə, onunki o həvəsi, o marağı, nə də istəyirdi, onu eləyirdi. Mən heç vaxt onun heç nəyinə qarşı çıxmamışam. Deməmişəm ki, yox, bunu eləmədim. 10 yaşı var idi, istə gedirdi. Mükəmməl ərəb mükəmmişdi. Çox istəyirdi. Hərbiyə marağından maaşım. Adəmdən nə qədər danışsam, birdən görürsən, hələ şeyi yadımdan çıxır ki, yadıma düşəndə deyirəm, Allah, bu söz var idi, bunu mən niyə danışmadım ki? Oturub, hər axşamdan oturam, Adəmdən o qədər danışıram. Həbiyyə marağımdan deyəm, Adəmdən 16 yaşı var idi. 16 yaşın içində idi, daha doğrusu, aprel döyüşləri başlayandı. Adəmin şeiri yazdığım bilirdi. Rep oxuduğumu bilirdim. Belə də, yəni, bütün gün evdə otururdu, özün kompüter var idi, otururdu onun qarşısında, məşğul olurdu, yəni, musiqi ilə də məşğul olurdu. O qədər dərinliyinə getmirdim ki, xubi kimi baxırdım ki, uşaqlı da maraqlanır. Ancaq aprel döyüşləri başlayanda bizim İsmailov, Abəkirimiz, ikinci bilirsiniz, tanımışsınız, pilotumuz. O bir gün gəldi, mənə dedi ki, mama, mən Abəkiri şeir yazmışam. Gülürdüm, dedim, nə şiir aydın? Dedi, həmin şiir yazmışam, qulaq asarsan, dedim, yazmıram, cəsar. O şiiri deyəndə təsəvvürən ki, mən düzdür, mən anıyam. Anıya bəlkə də belə, ancaq elə belə qəribə baxdım ki, uşağıma. Ki, yəni, bu mənim uşağımdır. Dedim, dedim, aydın, doğrudan sən yazmışsın, həmin o deyir ki, həmin o, mən yazmışam. O iskinsini də hazırlamışam, inşallah tam versiyasın sən. Qulaq asar, ilk səhər qulaq astıracağım, dedim, hə, yaxşı. Ondan sonra qulaq astırdı mənə, evdə hazırladı, qulaq astırdı. Özüm otağı var idi, kompüter durdu, hər şey onunla məşğul olurdu da, yəni belə onun məşğuliyyəti o idi. Ondan sonra Adəm, bir gün işitdim, Adəm hamı danışır, artıq danışır, Adəmin rep deməklə danışır. Saç forması dəyişdi, qeymi dəyişdi, hərdən acığım tuturdu düzdür. Deyirdim, Adəm, hamı səndən danışır, qeymindən danışır, özü biraz fikir ver. O uşağın mənim də o sözümü ona gətirirəm ki, o uşaq o vaxtı mən onu belə danlamağımı, hər şeyə qarışmağımı, yəni pismə gəlirdi kimsə bir ağdan mənə deyəndə ki, Adəmin qeyminə niyə fikir vermirsən, Adəmin saçına niyə fikir vermirsən, yəni saçını uzadırdı. Mən gəlib deyəndə, mən o vaxtı 16 yaşı var idi sözümə deyəndə ki, Mama, sən darıxma, bir vaxt olacaq, hər kəs mənə məşhur olumla maaşacaq. Sən Allah mənə fəxr edəsən. Doğrudan da Adəm sözünə tutur. O sözü hər kəs bilir bu rayonda. Çünki Adəm tək Azərbaycanlı deyil, bütün dövlətdə tanıdır. Fəxr edənəsi evladdır. Düzün deyim ki, mən həqiqətən də mən balamdan həmişə fəxr edəmişəm, şəhidliyinə görə yox. Çünki o uşaq o qədər zəhmətkeş olub ki, iki evladımın ikisi də çox zəhmətkeş olub. Ancaq o körp olduğuma görə, onun elədikləri mənim gözümdə tamam başqa cür olub. Adəm haqqında nə qədər danışsaq,
ne kadar yenilsek bize hoştur. Adem'in qeyri-adi istedatları deyirsiniz. Adem'in hiç şiirlerinden hatırınızda kalmıyor. Adem'in şiirleri bilirsiniz necədir? Adem rap üslubunda yazılıbdır. Ona göre ben onu belə desem, o anlaşılmayan bir şey olar da. Adem bax 16 yaşında o bir rapi var onun. Yani o vaxtı heç Adem 16 yaş 2016-cı il olub da o vaxtı dəmir yumruq deyilən bir şey olmuyordu. Dəmir yumruq olub 2020-ci ildə müharibə başlayamadı. Adem onda bir rapi yazıb, şiir yazıb. Birleşen o barmaqlar dəmir yumruq olub azadlıq yaradacaq. İndi onu o rap dilində deyib, indi mən belə deməyim, ancaq onun dilindən o var videosu da var. Yəni lazım olsa mən o videonu verərəm sizə. Yəni o dəmir yumruqdan o 16 yaşında 2016-cı ildə danışıbdı. Onun əsgər yoldaşı var, dostu var idi, Adəmdən böyük idi. 2016-cı ildə o əsgər getmişdi. Hərbiyə aid bir roman yazıbdı. Yəni Adəmin hərbiyə marağı 16 yaşından başlayıb. Abbeci şəhid olanda. Əskəriyə gedəndə məktəbi qutardı, 2017-ci ildə məktəbi qutardı. Adəm, mən özüm xəstəxanada işləyirəm. Adəm deyirəm, o marağına görə mən ona hər şeyi öyrətmişdim. İynə vurmağı da bacarırdı. Mən demək olar ki, həkimin ilk təcili yardımım olub. Mənim üçün bir yardımı, ilk yardım edən o olub. Mən ona hər şeyi öyrətmişdim. Artıq onda o həkimliyə qarşı da var idi ki, mən deyirdi, həkim olacaq. Sonra da getdi, verdi, nəsə alınmadı, girə bilmədi. Ancaq getdi, əzacılıq oxudu. Girir, əzacılıq oxudu, getdi, sonra əskəriyə getdi. Mən deyirdi, hər bir də qalacaq, ama mən həkim kimi işləyəcəm. Uşaqlar da döyüş yoldaşları da hamısı deyir ki, Adəm deyir ki, mən buraya inşallah həkim kimi qayıdacaq. Evə gedib, yəni həkim kimi. Ancaq elə oldu ki, toz döyüşləri başladı. Toz döyüşləri başlayanda onların hərbi hissəsini Polat Həşimov yaratmışdı. Başqasında. Toz döyüşləri başlayan kimi de Polat'a qolunu çəkmişdi. Mənə zəng elədi ki, mən qalıram burada. Biz uşaqlarda onun döyüş yoldaşların inşallah ki, bir gün imkan olar, danışdırarsınız. Yəni Adəmin sözləri var ki, o uşaqlar bilir onu. Polat Həşimovun qisasını biz almalıyız deyib. O, hər birə qaldı. Sonda sizdən bir istəyimiz vardır. Adəm haqqında reportajlar var sizə. Heç bizim yana əlimizdə olmayan. Onlardan istəsək. Yana... Verərəm. Sonda bir arzunuz, bir istəyiniz. Düzdür, sizin evlatlarınızı elədiyi qarşısında biz heç bir şeydir bu. Ancaq biz istəyirik ki, şəhidlərimiz haqqında çəkilən fragmentlərdən və kitablardan dərc edirik. İstərdik Adəm haqqında da yazaq, dərc edək, əgər cazəniz olacaqsa. Əlbəttə ki, istəyirəm. Kim istəməz ki? Bilirsiniz, Adəmin, mən yad edim ki, arzuları çox olurdu. Mən də yaşadan bu həyatda. Mən 6 ay demək olar ki, çox pis vəziyyətdə olmuşam. Ancaq sonra elə bir kimsə mənə sirkələdi ki, ayıla kifə. Adəmin arzularını sən yaşatmalısın. Əlbəttə ki. Mən indi əlimdən gələni edirəm. Adəmə yazılan şiirlər var, sayı hesabı. Kitablar yazdı Adəmə, yəni sayı hesabı yoxdur. Bizim Raziyə xanımı, yəqin ki, tanıyarsınız. Raziyə Kamil qızı, Raziyə Kamil qızı Adəmin haqqında, sırf həyatı haqqında gözlərindən gələn şəhidin kitabını yazıbdır. Bakıda böyük təqdimatı olurdu, inşallah rayonda da olacaq. Mən Adəmin şiirlərini istəyirəm ki, tam olaraq onun haqqında ən çox kino çəkilməni istəyirəm, film çəkilməni istəyirəm. İnşallah ki, onu da edəcəm. İnşallah. Adəmin adına, yəni, bacardığım qədər böyük tədbirlər eləməyə çalışıram, eləmişəm, eləyəcəm də. İndi bu yaxınlarda inşallah yarışda keçirdəcəyik Adəmin adına. İnşallah. Yəni, bu həyatda əgər məni ayaq üstə tutan bir şey varsa da, o da Adəmin adını yaşatmaq. Adəmin adı hər zaman yaşayacaq. Mənim də birza xalqımla, hər kəslə istədiyim odur ki, tək Adəmi demirəm mən. Bütün şəhidlərimizin ən azından adları unudulmasın.
biz valideyn olaraq, mən əsas ana olaraq, mən demeyim ki, ki ay falan kəs, gəl mən uşağıma bir tədbir hazırla və ya nəsə bir nəsə hazırla, biz demeyək onu insanlar. Çünki onlar, bu bax bir adam mən gördünüz nə qədər şey sadaladım ki, Adəm falan şey istəyib, Bəhmən şey istəyib, onu arzulayıb, məsəl üçün onun istedadlarını, o uşaq istedadın özü ilə bərabər torpağa qoyub da, torpağa qurban verib. Ona görə də bizim insanlarımız, bizim xalqımız gərək onları unutmasın. Heç kəsin haqqı yoxdur. Əlbəttə ki, heç hər birimizin borcudur ki, Adəm kimi qeyd vətəndər və evlatları unutmasın. Onları keçmişdəki tarix yazanlar deyil, canlı gözümüzün qarşısında bugünkü günü tarix yazan olanlardır. 44 günlük vətən müharibəsində ilk şəhid gələn şəhidimiz Adəm Şübəmrəm. Düzdür, çox qəhrləndiricidir. Amma sizin hər birinizə təşəkkür edirik ki, bu günlə vətənpərvər evlat böyütmüsünüz. Çünki onlar analarına yox, öz qanlarına torpaq uğrunda, vətən uğrunda verdilər. Çünki həmin vətəndə anaları gəzir, bacıları gəzir. Bugünkü gün onlar öz istəklərini, öz məramlarını göstərdilər ki, anaların, bacıların yəni, məhfum düşməndən azad edirlər ki, torpağın. Sabah heç kim deməsin ki, baş aşağı gəzməyək ki, bizim torpağımız kimisə əlində qalıb. Ona görə sizin kimi analara da minnətdarlıq edirik. Çox sağ olun hər biriniz. Çox sağ olun, Allah razı olsun. Təşəkkürlər Akif Hanım. Mən bir söz deyim sizə. Buyurun. Aslında analardan danışırsınız. Adəmin mən bağlı olmağımdan hər kəs bilir. Yəni onun mənə verdiyi dəyər, mən indi hər dəfə belə tək qalan kimi o qədər ağlayıram. Mən Adəmə söz demişəm, heç kəsin qarşısında ağlamayacaq. Hər kəs də bilir bunu artıq. Çünki Adəm bir gün mənə yuxuma getdi. Mən həqiqətən də çox fəryad edirdim. Dedim, amma səndən artıq dərəcədə xahiş edirəm. Sənin o gözyaşın mənə aiddir. Sənə aiddir, bir də Allahıma aiddir. Heç kəsin yanında ağlamıram. Mən onu söz demişəm, heç kəsin yanında ağlamıram. Adəmin anıya bağlı bundan sizə bir söz deyim ki, Adəm körpə də olsa, indi inşallah mən sizə o verərəm o fragmentləri. Adəm mənə elə bir ad günü keçirdirdi ki, üç il idi. Rüyağ dedik analar günü. Hər şey diqqət edirdi. Bir şey deyim sizə, anaları olan tək o mən anası olaraq o mənə hörmət eləmir, o bütün analara. Ən çox da o şəhidlərə verdiyi qiymətdən sizə danışam. Bir gün Adəmin telefonunda mən bir şəkil gördüm. Demirəm, qıraqdan, bucaqdan kimsə nəsə deyəndə istəyirsiniz, istəyirsən ki, vallaha nəsə deyəsən ki, özü bir əzir qışdı. Acığım tutdu buna. Gördüyüm şəkil nə idi? Bizim yəqin ki, rayonda bilərsiniz, 41-45-ci ilin ana heykəli var orada. Bunda gördüm ki, bu uzanıb anan dizlərin üstündə şəkil çəkdirib, əlində belə qoyub üzünə. Dedim, acığım tutdu həqiqətən ki, bu nədir, burada niyə gedib sən şəkil çəkdirmizə? Güldü, dedi ki, mama, əlin belə qoyub, mən də dedim ki, niyə belə şəkil çəkdirmizə sən? Deyim, mama, şəhid anası, deyil, bu həqiqətən də adam deyil, başına gəlməyincə o qədər. Mən də deyim ki, hiçbir şəhid anasını başa düşdüm, sən oldu, niyə gedib şəkil çəkdirmizə? Bəzə sifətimi sərtləşdirdim buna. Dedi ki, nə olacaq ya Allah, bu şəhid anasıdır. Sən bax, başımı gəlib, hər adəmin bir adəti var edir. Dətmişi başı gəlib, qoydu dizim üstünə, saçın qarışdırdım. Dedi, elə bildim ki, sənin dizimdə etdim başımı, qoydum oradan. Dedim, özündən oku çıxatma, gəl, sən deyirəm ki, nə? Qayıtı dedim, indi mən sən olma deyirsən, öz aramızda belə deyirəm, sən olma deyirsən, mən sənə başa düşürəm. Adəm, qıraqdan baxan indi deyəcək ki, bu nədir ki, uşaq gedib burada başını qoyub, belə yatıb. Mən əlimi götürdü, qoydu üzərinin üstünə. Dedim, amma sən mən bu ürəyimi bilirsən. Dedim, mən bilirəm. Dedim, sən mən ürəyimi bilirsən, bəsimdir. Başqası mən üçün maraqlıdır. O şəhid anasıdır. Mən də başımı qoyub onun dizinin üstündə dincələrəm. Yəni o, indi o sözlər mənə yadıma düşəndə, o şəkil qalır. O sözlər mənə yadıma düşəndə, mən fikirləşirəm ki, mənim uşağım çoxdan hazırlaşırmış şəhiddir.
Artık şey de olacağını bilmiş. Sanki ürəyini qanıdır. Çünkü onun biz şeydə olandan sonra evə məzuniyyətdə gətirib gündəliyini qoymuşdu. Bu gündəliyi də oradadır. Mən şəhidlikdən sonra biz açdıq onu, oxuduq. Orada Fadla indi yanaşıdır məzarları. Orada Fad haqqında yazır ki, Fad şəhid sağ olsaydı, indi bir yerdə xidmət edərdik. Nə bilmək olar, bəlkə mən də şəhid oldu. İndi məzarları yaxşıdır. Eyni hərbi hissə, eyni şəhiddir. Yerləri cənnət olsun, onsuz Allah cənnətməliydi. Adəm dediyi kimi, ağlamaq deyil, sizi qəhərləmək deyil, külmək yaraşır. Çünki o cürlə igid evlad, vətənpərbər evlad böyütmüşsünüz. Onları torpağa can veriblər, öz canlarını qurban ediblər. Buna görə ki, siz də qəhərlənməyin. Fəxr edin ki, Adəm kimi igid evladın anasısınız. Yenə də hər birinizə təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Bir istəyim, bir arzum. Yox, bir ağ mən dedim. Yəni, mən həqiqətən də balamla fəxr edirəm. Oğlun anası olduğum üçün çox fəxr edirəm ki, elə bir oğlum var, elə bir oğlun anasıyam. Bir də yenə deyirəm, insanlarımız dəyər versin. İnşallah. Çox sağ olun. Siz də sağ olun.